Kuşsuz durumda sap. Tezlerinden kılmak olar onu. Bu meselede yani ümumiyyətlə birinci bilmək lazımdır ki namazda xoşu vacib deyə yox. Yani namazda xoşu vacib yoxsa müstəhəb. Birinci bunda alimler ixtilaf ediblər. Alimler ixtilaf ediblər ki namazda xoşu muti şəkildə Allah ibadət etmək. Bu namazda vacib deyə yox. Sual budur ki bu ixtilafda fayda nədir? Bu ixtilafda səbəb odur ki əgər vacibdirsə deməli, xoşu ilə namaz qılmayan, namazdan fayda əldə etmir və vacibi tərk etdiyinə görə, əgər bu bilə-bilə olsa, yəni namaza laqeydçilik yönündən olsa, günah da qazanır və ya qazana bilər. Amma xoşu namazda müstəhəbdirsə, bu hükmə almır. Və səhih olan rəy də budur ki, xoşu namazda vacibdir. Və buna Quran ayələri kifayət qədər ayələr var. Sünnədə buna dəlildir. Bu bir. İkincisi də ki, əgər xoşu ilə qılmasa, bunu tezdən qıla bilər. Cavab odur ki, buna adət etməmək şərti ilə edə bilər. Yəni, xüsusən də o halda ki, namaz qıldı və namazdan iki dənə şey xatırındadır. Namaza girərkən etdiyi təkbir, bir də çıxarkən salam, bir də rükətlərin sayı. Yəni, namazdan heç bir nəsibi yoxdur. Və bu halda namaz qıldı və sonra peşman olsa, tezdən qıla bilər. Amma, yəni, yox, namazı normal qılıb. Bu ola bilər, müəyyən rükətdə fikri arası gedib. Çünki hər kəsin namazı 100% deyil. Və ən pis oğurluq da namazda şeytanın səndən oğurladığıdır. Və hədisdə də gəlib ki, ola bilər 50% oğurlasın, ola bilər 1/3, 2/1, 10%, 5%. Durur, qənimətdir. Nə qədər qopardı, qopardı. Yə, ona görə heç kəs deyə bilməz. Yəni, mən də təkbiri gətirdim, salamları üçün 100%. Yox. Bir də görürsən, Fatihəni oxuyursan ki, valla dalin ayıldın ki, bazardan qayıdırsan. Fatihəni oxuya-oxuya bazarlıq deyirdi. Aydındır. Necə Ömər bin Xattab, radiyallahu anh, deyir ki, cihad üçün cihadda, daha doğrusu kafirləri məğlub etmək üçün o hazırlanacaq ən qəlis planları namazda şeytan verirdi. Və namaz qılanda şeytan o planları yadına salırdı, cihada hazırlaşırlar axı. Psixologiya ora yönəlib. Və şeytan, yəni namazdan oğurluğu kafirlərin diyarını oğurlamaqdan belə deyək də, zəbtləməkdən daha yaxşı görürdü. Planı verirdi sənə, amma tək neynəsi? Namaz. Ona görə bir gün biri gəlir Abu Hanifə rahmehullah'a şikayət edir. Daha doğrusu Abu Hanifə rahmehullah'a şikayət edir. Deyir ki, məsləhət alır. Bir kisə qızılını itirir. Kişi bir kisə qızılını itirir. Gəlir Abu Hanifəyə deyir ki, nə məsləhət görürsən? Necə eləyim? Buna da deyir ki, yəni necə eləyim tapıb onu? Yəni, şəriyyətdə bir yol. Abu Hanifə rahimallah da deyir ki, sən gecə namazlarına qalxırsan, bu da deyir, yox. Allahu ələm, ola bilsin, desəydi ki, hə, bəlkə də Abu Hanifə rahimallah deyərdi ki, gecə namazlarında Allah dua ilə Allah subhanət hala kömək edər. Sahabələr ayaqqablarının bağını belə Allahdan istəyirdilər. O qədər Allaha qarşı olan təvəkkülləri güclü idi. Bu adam deyir ki, yox, mən gecə namazlarına qılmıram. Yəni, əks bir cavab. Və Abu Hanifə rahimallah deyir ki, gecə dur. Gözəl yarısı, gözəl şəkildə, amma bir dənə şərtinə xoşu ilə dəstəmaz al və iki rükət xoşu ilə namaz qıl. Və sonra da dua ilə. Səhərsi gün kişi əlində qızıl kisəsi ilə gəlir, tapıb, Abu Hanifə deyir, necə oldu? Deyir, mən dediyiniz kimi xoşu ilə dəstəmaz aldım, təkbiri gətirdim, xoşu ilə namaza girdim. Elə bütün fikrimi namaza yönətmişdim ki, şeytan xatırlatdı. Abu Hanifə deyir, nə edir? Deyirəsinə, namazdan çıxdım, gedib götürdüm. Yəni, şeytan nail olur. Yəni. Şeytan dünyada bir kisə, onu verib, amma ahirətini alıb əlinə. Tam bu şunu qılmaq üçün ixsan əhlidir, o əldə. O, yəni, çətindir. İnşallah ona görə çalışmaq, dua etmək lazımdır.
ihlasla.com saytı tarafından takdim olundu.